Salam dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz artıq neçə illərdir aktuallığını qoruyub saxlayan mövzulardan biridir. Mövzumuz boşanmaların sayının artması və nikahların sayının boşanmalara nisbətən azalmasıdır. Bugünkü qonağımız isə bu arada bizimlə müzakirələr aparacaq. Qonağımız isə yazıcı kulturoloq, prezident təqaüdçüsü, ictimai fəal Aydınxan Əbilovdur. Təşəkkür edirəm, çox sağ olun. Problem hansı ki, bütün dünyanı maraqlandırır bu nikahların getgidə azalması, rəsmi nikahlardan yan keçməklə ictimai münasibətlərin yaradılması və davam etdirilməsi, eyni zamanda boşanmaların sayının həddini artıq artırması. Bu qlobal bir problemdir. Tendensiya bütün dünyada gedir, yalnız Azərbaycanda getmir. Bəzən biz bunu tənqid edəndə, bu barədə danışanda, bu barədə fikir mübadiləsi aparanda, müzakirələr üçün müəyyən fikirlər səsləndirəndə bizim üstümüzə düşürlər. Amma biz Azərbaycan olaraq dünyanın bir hissəsi və çağdaş zəmanənin bir hissəsində yaşadığımıza görə, bu hissəsində birlikdə yaşadığımıza görə bütün dünyada gedən proses bizə də təsir edir. Ailələr niyə dağılır? Nikahlar niyə boşanmalarla nəticələnir? İnsanlar toy edəndən sonra, bir aydan sonra niyə öz ailələrini yarımçıq tərk edir və kişilər, daha çox bu kişilərdə biz görürük, niyə məsuliyyət daşımaq istəmirlər. Ümumən götürəndə hər iki tərəf, həm qadın, həm kişi tərəf artıq ailə deyilən klassik təhsisatdan boyun qaçırmağa çalışır və məsuliyyət daşımaq istəmir. Bütövlükdə bütün dünyada olur ki, Azərbaycanda da insanlar məsuliyyət daşımaq istəmir. Çətinlik, iqtisadi, sosial və digər problemlərin həllində bir-biri ilə əl-ələ verib məsuliyyət daşımaq istəməmək ailələrin dağılmasına səbəb olur. Əlbəttə, ailələrin dağılmasının səbəb digər tərəflər də var. Tibbi tərəflər var, sosial tərəflər var, ictimai, siyasi, iqtisadi tərəflər də var. Eyni zamanda dünyada gedən fərdiyyətçiliyin get-gedə güclənməsi və bu fərdiyyətçiliyə kömək edən bir çox imkanlar və komfortların yaranması. Məsələn, əvvəllər bir insan digər insanla ailə quran zaman nəsillər birləşirdi, müəyyən problemləri həll edirdilər. Eyni zamanda ailə dövlətin, yəni iqtisadi bir formasiyası olan dövlətin iqtisadi formasiyasına oxşar bir təhsisata çevrilirdi. Hətta belə bir ifadə vardır ki, ailə kiçik dövlət deməkdir. Və bu daha çox nəsil artırmaq, yeni işçi qüvvələri, biz quldarlıq dövründə, feodalizm dövründə, kapitalizm dövründə fikir verəndə yeni işçi qüvvələrinin yaranması üçün çox möhkəm, müəyyən, belə deyək də, özünə məxsus dəyərləri olan bir təhsisat idi. Amma indi buna ehtiyac varmı? Avtomatlaşma, robotlaşma, internetləşmə, süni intellekt gəldi. Paltar yuyandan tutmuş, yemək bişirən makinalardan tutmuş, hətta yaşadığımız ərazidə bir neçə yeməkxana, kafe, çayxana və digər imkanlar yaranan zaman insanlar gördülər ki, ailə qurmaq üçün, yəni, arvad gətirmək üçün, arvad evdə çay hazırlasın, paltarları yusun, yemək pişirsin. Buna artıq ehtiyac yoxdur. Çünki bu və digər dərəcədə həmin imkanları digər təhsilatlar yerinə yetirir. Və əvvəllə ailə əgər daha çox ailə bağlılığı və nəsil bağlılığı daha çox yeni nəslin tərbiyələndirilməsi, onun təhsilindən tutmuş bir sənətə yiyələnməsi üçün vacib idisə, indi buna da ehtiyac yoxdur. Çünki məktəblər var, bağçalar var, universitetlər var, akademiyalar və s. Hətta alternativ təhsil imkanları var. İnternet var, virtual təhsil var, məsafəli təhsil var və s. və ilaxır. Və son dövrdə artıq bu proses daha da gücləndi. Biz buna hazır olmalıyıq. Nə qədər qəribə səslənsə də bu proses get-gedə gücləniləcək. Artıq insanlar ailə təhsilatından sanki qurtulmuş olub yeni bir ictimai məişət münasibətləri üzərində düşünürlər və biz nə qədər də istəsə, hətta nəsil artımında belə ailəyə ehtiyac yoxdur. Çünki siz bilirsiniz ki, yarımçıq uşaqlar dünyaya gəlir və onlar xüsusi aparatlarda, cihazlarda böyüdülür bir neçə ay, sonra da sərbəst buraxılır həyata, düzdür mü? İndi nəsil artımında belə qadına ehtiyac yoxdur. Bir ara klonlaşma məsələsi vardı, yəni qadının öz dərisindən onu mayalandırılması və ondan da uşaq dünyaya gəlməsi. Heç ona da ehtiyac yoxdur. İndi süni intellekt və yeni texnologiyalar o qədər sürətlə inkişaf edir ki, artıq kütləvi sürətdə insan artımının özünü belə süni intellekt müəyyənləşdirəcək və bir il ərzində bütün dünya üzrə və ölkələr üzrə nə qədər oğlan, qızın, yəni insanın doğuluşuna imkan
və yaxud ehtiyac varsa o imkanları yaradacaq və biz artıq xəstəxanaların yanında həm də uşaq müəssisələrini görəcəyik. Uşaq belə deməyim mümkünsə dırnaq arası istehsal edən və uşağı böyüdən körpələri əlbəttə söhbət körpələrdən gedir və rüşimdən ta 5 yaşına yaxud 3 yaşına qədər insanların ayaq üstə durması üçün ilkin mərhələdə bax bu uşaq evlərini, belə deyim, müəssisələrini görəcəyik. Və buna görə də ailə təsisatının getdikcə daha çox dağılmasına biz hazır olmalıyıq. Bunun üçün nə etmək lazımdır? Bax bu başqa bir sualdır. Bu sual, bu problem hamımızı düşündürür. Bu nə qədər acı səslənsə də, qeyri-adi səslənsə də, siz özünüz də indi reportersiniz və bilirsiniz ki, qeyri-adi bir fikir kimi səslənir. Bəlkə dünyada bu barədə heç fikir səslənməyib. Fantastlarda müəyyən bu var idi və hətta bunun etik tərəfləri də müzakirə olunurdu ki, biz robotlar mı, manqurtlar mı yetişdirəcəyik, süni intellektin ortaya qoyduğu uşaq nə ola bilər? Amma digər tərəfdən baxırıq ki, bu həm də intellektual bir prosesdir. Yəni, başlı-başına insanları buraxıb Çindəki, Hindistandakı, Afrikadakı kimi, hətta bəzi şərq ölkələrdəki kimi milyardlarla insanı doğub çölə atmaqdansa, məncə süni intellektin və hesablanmış ailə planlaşdırılması nəticəsində və yaxud insanın insan artımını planlaşdırılması formada insanları dünyaya gətirmək ailənin, ailə funksiyalarının artıq tarixin arxivinə atacaq. Və bu mənada biz ailənin yerinə nələr gəlməli və bunun üzərində düşünmək lazımdır. Qadınlı kişili biz qadın bərabərliyi, hüquq bərabərliyindən danışırdı, düzdürmü? Gender bərabərliyindən danışırıq. Amma artıq indi görürük ki, kişilərin hüquqları pozulur. Qadınların hüquqları o qədər çox təbliğ olundu ki, kişilərin hüquqları pozulur. Və kişilərin hüquqları pozulan zaman işsiz kişi, təhsil almayan kişi, sağlam olmayan kişi, cinsi orientasiyasını dəyişən kişi qadınlara nə qədər lazımdır? Baxın, Azərbaycan cəmiyyətində də bu var. Artıq qadınlar karyera edə bilirlər, iş qura bilirlər, biznesmendirlər, təhsildə, mədəniyyətdə, səhiyyədə və digər sahələrdə qadınların sayı hətta 90% gəlib çatır. Məktəblərimizə kişi müəllimlə biz tapa bilmirik və kişilər sıxışdırılır. Yəni ki, bu təsir ət-təsirə bərabərdir. Bu, yeni nəsə bir inqilabi dəyişikliyə aparıb çıxarda biləcək. Amma biz bunu insanlara hazırlamalıyıq və eyni zamanda klassik ənənələrə söykənən ailə tipinin də məhfünə yol veriləcək hansısa islahatlar, dəyişikliklərin qarşısını almaq üçün yeni dəyərlər ortaya qoymalıdır. Bu dəyərlər də insanların bir-birinə hörməti, məsuliyyət daşımalarını dərk etməsi və robotlaşmaqdansa təbii yolla dünyaya uşaq gətirməsi məsələsidir. Və mən bu məsələnin xüsusi üzərində niyə durdum? Çünki ailə də oradan da uşaq dünyaya gətirmək üçün bir təsisatdır və təbii yolla uşaq gətirmək üçün. Amma son vaxtda bəzən Azərbaycanın özündə, xüsusən də bizim kimi təhsili, intellektual səviyyəsi aşağı olan cəmiyyətlərdə görün dəhşətli hallar baş verir. Qadınlar normal doğmaq istəmirlər. 80%-ə qədər əgər əməliyyatla uşaq götürülürsə və götürülən bu uşaqların özlərinin sağlamlığı, dünya görüşü, intellekti və gələcəkdə bir fərd olaraq formalaşması, məsuliyyətli ailə başçısı olmaq üçün hazırlığı olması, genetik kodu nə qədər düzgündür. Bax, bu olmadığına görə bu ailələrin də dağılması get-gedə, bax, hər şey bunların bir-biri ilə bağlı olduğuna görə də get-gedə daha da artacaq. Bilirsiniz ki, əvvəllər bu problemlər daha az idi. İndi bayaq özünüz də vurğuladınız nəyə görə səbəblərini. Amma məsələn, əvvəllər daha çox ailə bağları möhkəm idi. İndi isə bu gənc ailələrdə daha az müşahidə olunur. Yəni, ailə bağları ümumiyyətlə yox dərəcəsindədir. Yəni, bundan səbəb nədir? Ümumiyyətlə, ailə təməli necə qurulmalıdır? Bağları necə olmalıdır ki, yəni, möhkəm olsun, ailə bağları möhkəm olsun? Baxın, əvvəllər söhbət Azərbaycandan gedir və dünyaya da bu aiddir, amma Azərbaycan haqqında danışırıq. Azərbaycan cəmiyyətində necə idi? Baba, nənə, babalar, nənələr, xalalar, bibilər, dayılar, əmilər və siz evlənəndə nəsil bir-birilə tanış olurdu, yaxınlıq edirdi. Toy olurdu, toyda Azərbaycanda 120-dən çox mərasim vardı, o mərasimlər bir-birinin ardıca təzə evlənənləri bağlayırdı bir-birinə. Və bu bağlılıq ona gətirib çıxarırdı ki, demək olar ki, boşanmaların sayı çox az idi. Hətta boşanmalar olsa da belə Şərq və Azərbaycan cəmiyyətində 4 arvad almaq imkanı vardı. Çünki kişilər müharibələrə zədə gedirdi, kişilərin sayı az idi və yaxud kişilər işləməli idi, çalışmalı idi, hərbiçi olaraq və s. və ilaxır. Ona görə 4 qadının bir kişilə evlənməsi də normala baxdı. Sonra Sovet dövründə və xüsusən indiki dövrdə artıq hər ailədə bir kişi, bir qadın, bəzən indi yeni formatlar yaranıb, təsisatlar yaranıb. Məsələn, kişi ilə kişinin evlənməyini biz gördük, yəni eyni cinsdə qadınla qadının evlənməsini. Kişi, iki uşaq, bir uşaqla qadın, bir uşaq, iki uşaqla. Bunlar da ailə tiplərdir. Yəni, klassik Azərbaycan ailə tipi, o babalar, nənələr, qohum-əqrəba,
kənd, məhəllə və s. bu artıq tarixə qovuşub. Biz istəsə də istəməsə də, xüsusən də 55 milyonlu dünya azərbaycanlıları dünyanın hər yerinə səpələnib və bizdə artıq qarışıq ailə tipləri var, bilirsiniz ki, müxtəlif millətlərdən olan. Əvvəllər qadınlarımız başqa xalqların kişilərinə ərə getmirsə, indi buna normal baxırlar və daha çox buna həvəs göstərirlər. Son illərin uşaqlarla bağlı, yəni uşaq dünyaya gətirməsi ilə bağlı yeni texnologiyaların, səhiyyənin inkişafı ona gətirib çıxartdı ki, uşaqlar hələ ana bətnində olanda qız uşaqlarının tələf edilməsi və bəzən illə o ki, 100 qız, qıza rəğbən 140 oğlan uşağı, yəni 40 nəfər artıq gələcəkdə o ildə bizim evlənməyə qadınımız yoxdur, düzdürmü? Bu uşaq saldırmaqda, abortlardan tutmuş bir çox problemlərə qədər və son illərin ən böyük bəlasını bunu xüsusi deməliyik biz, oturaq iş, streslər, ərzaqların keyfiyyətinin dəyişilməsi, genetik kodlarının dəyişilməsi, GMO-lar olan ərzaqlardan çox istifadə etmək, yarım fabrikatlardan çox istifadə etmək və ən önəmlisi, insanlar təbii yolla bir-birlər duyğusal münasibətlərdənsə gedib hər gün bir qutu energetik, bir qab energetik içki içib və dönər və yaxud pizza yeməklə, yarım fabrikatlar yeməklə özləri öz orqanizmini məhv edirlər. Və bu da ona gətirib çıxardı ki, ailə dəyərləri və ümumiyyətlə qida ilə, münasibətlərlə, adət-ənənələrlə, etik və etnik müəyyən çərçivədə münasibətlər formatından bizə ötürüləsi olan o tarixi genetik kodlarımız artıq məhv olub gedir və bu da ailənin dağılmasına aparıb çıxardır. Yəni təsəvvür edin ki, biz oğlanlarımızı evləndiririk, bir aydan sonra məlum olur ki, bunlar energetik içki içdiyinə görə, narkotik vasitələrdən istifadə etdiyinə görə, tutum məlumatlarından istifadə etdiyinə görə, havanın tozlanması və qazların, ekologiyanın vəziyyətinin çətin olması, suyun sudakı plastik tüklərdən tutmuş da yediyimiz yeməklərin keyfiyyətinə qədər, yağlara qədər bu oğlan, xüsusən də oğlan uşaqlarını kişilərə çox dəhşətli təsir edir və bu problemlər ona gətirib çıxardır ki, bir ikinci ay artıq bu ailə boşanmayla nəticələnir və yaxud ümumi tendensiya yaranıb. Dəbə düşüb və bu dəbdə də kütləvi informasiya vasitələri, sosial şəbəkələr sanki bu dəbi daha da sürətləndirir və onun üstündə neft tökür və alovlanır bu. O da nədir? Mən ərimlə bir ay oldum, xoşum gəlmir, mən boşanıram, gedirəm başqasıyla ailə qurum və yaxud özüm üçün hacı axtarım. Hacı axtarmaq prosesi Azərbaycanda xüsusən də sürətlidir. Avropada bu yoxdur, Rusiyada da yoxdur. Əgər kimsə bir ərini bəyənmirsə, qadın ya kişi aralarında konflikt varsa, ya münasibətlərə son qoyurlar, ya ictimai münasibətlərə keçirlər, ya da ki, öz uşaqlarına görə dözürlər müəyyən mənədə. Bizdə isə bu yoxdur. Nə uşağa yazıqlıları gəlir, konflikt olur, uşağı atır atanın ananın üstünə, qadın 6 aydan sonra, 1 ildən sonra bir uşaq dünyaya gətirir, məhkəmələrə başlayırlar, daşınar, daşınmaz əmlakın bölüşməsi, aliment məsələsi, ondan sonra da özü sərbəst bir həyat keçirir. Baxın, hansı ölkədə bu qədər cavan qız uşaqları maşın sürürlər? Maşın sürən qadınlar var, bəli, onların amma böyük əksəriyyəti həm də ya ailəlidir, ya da ki, bir uşağı ilə yaşayan qadınlardır. Amma bizdə baxın, cavan qız uşağı, tələbələr, ən bahalı maşınlar, ərəb şeyxlərinin sürə bilmədiyi maşınları hardan gətirirlər? Niyə sizin bizim o maşınlardan yoxumuzdur? İllərdir, 50 ildir biz bu ölkədə çalışırıq, vuruşuruq, əlləşirik və s. və ilaxı. Yəni, burada artıq ictimai qınağın olmaması, ictimai nəzarətin olmaması, ailə institutlarının möhkəmləndirilməsi ilə bağlı bizim beyin mərkəzlərinin olmaması, dövlətin bununla bağlı yaratmış olduğu komitə, qurum, ictimai birliklərinin zəif və yalnız onların sədrlərinə, rəhbərlərinə işləməsi və hər şeydə pul axtarmağımız ona gətirib çıxartdı ki, ailələrimiz sürətlə dağılır və bu sürətli dağılma get-gedə epidemiya şəklini alacaqdır. Xüsusən də biz bunu pandemiya dövründə da biz gördük. Ailələr bir sözün üstündə çay gətir deyibən ər xahiş edəndə və yaxud sən ərə qadın olar deyəndə ki, get zibilə at, bunun üstündə konfliktlər oldu və ailələr dağıldı. Bunun qarşısını almaq üçün məncə ümumiyyətlə Azərbaycanda ailə və yeni ailə standartlarının hazırlanması, ailələrlə bağlı dövlət proqramlarının hazırlanması, yeni ailələrin dağılmaması üçün necə ki sosial ipoteka var, necə ki digər eyni zamanda ailə lizingi, ailə krediti, ailə ipotekası deyilən müəyyən yardımlar olmalıdır. Necə olur ki, bizə oxşayan ölkələrdə tutalım, biz bunu ancaq uşaq pulu formasında bizim cəmiyyət bunu tələb edir, amma
Ama başka ülkelerde böyle değil. Genç ailelerin yaranan zaman onlara ipoteka verilir 0%'de, torpağ verilir ki ev tiksinler, yeni iş yerlerine onlar için yaradılır ve iş yerlerinde genç ailelerin, əlillerin hatta müəyyən faizini işte təmin edirlər ki, aileler öz iqtisadi vəziyyətini, sosial vəziyyətini düzeltsinler. Onlara kreditler verilir ki, onların başı qarışdan işlemeye öz kreditlerini ödəsin və küçələrə düşüb pis-pis işlerle məşğul olmasınlar ki, ailə də dağılmasın. Və ən əsası da ailələrin dağılmasının səbəblərdən biri də həm qadın, həm kişi tərəfdən bizdə savadsızlığın nəticəsində qışda da mini geyinən xanımlar, cırıq şalvar geyinən oğlanların sağlamlığındakı bu problemlərdir. Onlar xəstələnirlər. Bizim düşüncə mərkəzlərimiz, beyin mərkəzlərimiz yoxdur. Yalandan qoplayırıq ki, hər şeyimiz var. Hə, kağız üstündə hər şey var, qeydlər var, komite var, xəstəxanalar var, Səhiyyə Nazirliyinin o maaş alan çoxlu strukturları var. Amma gəlin baxa görə ailələrlə bağlı sırf niyə tutalım Naxçıvanda, Lənkəranda, Bakıda hansısa bir bölgədə il ərzində 100 ailə qurulur və onun 80-i boşanma ilə nəticələnir. Bununla bağlı böhran qrupu işləyirmi? O böhran qrupunun içində ziyalılar, intellektuallar, kulturoloqlar, ailə şünaslar, sosioloqlar, xüsusən də həkim, tibb mütəxəssisləri varmı? Onların rəyi nədir? Onlar dövlətə hansı təkliflər verirlər? Bunlar yoxdur. Və eyni zamanda onu da bildirim ki, dövlət qurumları da ictimai, yəni bizim kimi beyin mərkəzləri və yaxud ictimai liderləri havayı müftə işlətməklə məşğuldurlar və buna səy göstərirlər. Onlar qərar verib ekspertləri işlətmək istəmirlər. Bütün dünyada ekspertlər, mütəxəssislər bu ciddi problemlə bağlı yaxşı qərar alırlar, layihələr alırlar və o layihələr nəticəsində, qrantlar nəticəsində dövlətə ciddi analizlər ortaya qoyurlar. Ciddi araşdırmalar ortaya qoyurlar. Amma bizdə bu yoxdur. Və heç kim də buna getmir. Çünki məmur nəyinə lazım? Kabinetində rahat oturub yaşayır. Öz uşağı xəstələnəndə xaricə xəstəxanaya aparır, Azərbaycanda xəstəxanaya qoymur və yaxud varlılar olsun və s. Bir ölkədəki sünnət toyuna 1.5 milyon ancaq müğəllilərə pul verilirsə, amma gəlib ona deyəndə ki, 3 gündən sonra etdiyin toyda problem yaranır. Özünüz də bilirsiniz nəyə görə. Oğlan narkomandı, oğlan dələdüzdü, oğlan impotentdi, cinsi azlığın nümayəndəsidir, amma biz güc balayla onu bir qızla evləndiririk. Yaxud qız lezbiyankadır, onu güc balayla lezbiyan olsa da ona ərə veririk və problem yaranır və heç kim bunu tədqiq eləmir. Və heç kim də, üstəlik də, belə olan vaxtı sanki dövlət sirridir deyənə bunu heç kim də açıqlamaq istəmir. Bugün sənin ailəndə olan bu problem sabah başkasının ailəsində də ola bilər. Biz bunu ümumən bir problemin müzakirəyə çıxarsaq, ictimai qınaq etsək, o yayılmaz və belə problemlər də ortaya çıxmaz. Ümumiyyətlə, qadın və kişi üçün nikaha daxil olması və ailə həyatı qurması üçün orta yaş həddi neçə olmalıdır? Sivil ölkələrdə orta yaş 30 götürülür. Çünki hər hansı bir insanın ailə qurması üçün, gələcək nəsli dünyaya gətirilməsi üçün onun özünün genetik kodunda müəyyən bir zənginlik lazımdır. Əgər biz təhsil almırsa, biz sənətlə məşğul deyilsə, evimiz yoxdursa, maşınımız yoxdursa, tutalım deyirəm, mənzilimiz yoxdursa, iqtisadi vəziyyətimiz yaxşı deyilsə, evimizdə bayaq sadaladığımız müəyyən texnika yoxdursa, biz dünyaya Azərbaycanda olduğu kimi 4 uşaq gətiririksə, uşağın ikisi xəstə olur, ikisi küçələrə düşüb patı çəkir. Bu, ən böyük ictimai əxlaqsızlıqdır. Buna getmək olmaz. Əksinə, biz çalışmalıyıq ki, müəyyən öz vəziyyətimiz düzələndən sonra ailə imkanlarımız bizə imkan yaradırsa, ondan sonra evlənməliyik. Məsələn, dünyanın sürətlə inkişaf etmiş ölkələr var. Yaponiya, Koreya və yaxud Amerika Birləşmiş Ştatları, Avropa ölkələri. Bunlarda baxsanız, ailələr 28-35 yaşda qurulur. Evet. Bu və digər dərəcədə alimlərin, tədqiqatçıların dediyinə görə bu yaşda dünyaya gələn uşaq fiziki cəhətdən ola bilər biraz zəif olsun, amma onu da səhiyyə vasitəsilə, tibb vasitəsilə mümkündür ki, müalicə edib, kömək edib. Amma intellektual cəhətdən və fərd olaraq, şəxsiyyət olaraq kamil bir insan dünyaya gəlir. Azərbaycanda təhsil olsun ki, bu yoxdur. Azərbaycanda bilirsiniz ki, 15 yaşında artıq analar öz qızlarını ələrə verib, özün başından eləmək istəyir ki, ailədə bir yüngüllük olsun, iqtisadi vəziyyətləri biraz düzəlsin. Kişilər də fərqi yoxdur. Kişilər bilirsiniz ki, çox az sayda olur ki, bizdə az yaşda oğlanlar evlənir. Bizdə daha çox kişilər Rusiyaya xarici gedib pul qazanırlar. Sonra gəlirlər Bakıda qız axtarışına çıxırlar və müddət gəlirlər, axtarırlar 8-ci sinifdə, 6-cı sinifdə qızları nikanlayırlar və gözləyirlər ki, indi əgər nəzarət varsa, polisin nəzarəti varsa, rüşvət alan məmur yoxdursa, gözləyirlər 17 yaş tamam olan kimi toy eləyirlər təmtəraqlı və beləliklə ailə qurulur. Və həmin qız uşağı ki, gözü bağlı, nə
universitetə daxil olur, nə yaxşı dərs oxuyur. Özünü də köklüyü ki, mən varlığın arvadı olacağım və o gəlib artıq Məşədi İbadla ailə həyatı quranda bir il, bir ildən sonra artıq görür ki, yox, Məşədi İbad heç də mənim gözlədiyim ağ deməli atın üzərindəki şahzadə deyil, məşhur o arzuladığı insan deyil. Və əlbəttə ki, bu ailə ya pozulacaq. Çünki kişilərin bir hissəsi həm də xarici qayıdırlar təzə oradakı arvadlarının yanına, buradakiləri kətdə saxlayırlar və yaxud şəhər yerində biraz başqa problemlər olur. Və görürsünüz ki, sonra həmin qadınlar evdən qaçırlar. Doludur bizdə ailə və qadın krizis mərkəzləri belə gəlinlərlə, belə qızlarla. Ona görə də bu məsələ biraz mübahisəli. Ortalama yaş ümumiyyətlə dünyanın müxtəlif ölkələrində, məsələn Norveçdir, Koreyadır. Azərbaycan cəmiyyətində, keçmiş Sovet MDB ölkələrində bilirsiniz ki, 18-dən yuxarı sayılır. Amma bizim babalarımız, nənələrimiz də elə eyni ilə həmin 12, 13, 14, 15 yaşında toy ediblər. Onların bir hissəsini qaçırdıblar, bir hissəsi kəbin, dini kəbinlə ərə verilib və yaxud nikahla ərə verilib. Yaponiyada da eynili ilə belədir, Koreyada da belədir. Bizim anladığımız ailə təhsilatı üçün yaş dediyimiz kimi 28-35 arası ideal sayılır və bu zaman artıq insan oturuşmuş insandır, artıq duyğuları ilə deyil, intellekti ilə ailə qurmağa özünü hazırlayır, eyni zamanda gələcək nəsli artıran zaman ailə məsuliyyətini daşımağa özünü hazır bilir. Hətta belə bir son bir neçə ay bundan öncə səhv etmirəmsə qeyri-rəsmi məlumat olmasına baxmayaraq belə bir şey yayılmışdı ki, Azərbaycanda da orta yaş həddini 25 yaş eləsinlər. Hətta bu müəyyən müzakirələrə səbəb olmuşdu. Yəni siz məsələn bunun təsdiqini qəbul edərdinizmi? Yəni orta yaş 25 yaş olsun. Yəni ailələr o 25 yaşdan sonra, çünki normalda bildiyimiz halda insan olgunlaşmağa başladığı yaş dönəmi 20-dən sonradır. Yəni 20-dən sonra insan olgunlaşmağa başlayır, ailə məsuliyyətini dərk edir, öz məsuliyyətlərini dərk edir. Ümumiyyətlə Azərbaycanda bunun təbliğinə siz razısınızmı? İstəyərdinizmi 25 yaşından etibarən? Bu məsələ biraz müzakirəyə ehtiyac var. Əslində mənim fikrim odur ki, bəli 25 yaşdan sonra ailə qurmaq olar. Amma gəlin belə deyək, insanın ən gözəl yaşı açan da 15 yaşından 25 yaşa kimi və insan bioloji varlıq olaraq, fərd olaraq ən zövqlü vaxtı məhz bu dövrdür. Biz ya ümumiyyətlə insanların münasibətlərindəki o düşüncə tərzimizi, yaşam baxışlarımızı dəyişməliyik. Yəni, hələ Quran-ı Kərimdə var ki, insan özünü tanıyanda, yəni 13-14 yaşından cinsəl olaraq fərdlərə bölünmə artıq formalaşanda, yəni qadın, kişi, yəni oğlan və qız uşaqları, onlar istəyirsən, bunların cinsi tələbatları var. Bu təbii tələbatdır, təbiətdə bizə qoyulmuş çox mürəkkəb bir mexanizm və tətbiq, belə demək mümkünsə, proqram nəticəsində bu gəlir bizdən asılı olan şeylər deyil. Avropa ölkələrində bu normaldır. Yaponiya, Koreyada bu normaldır. Çünki onlar dediyim kimi 14-16 yaş. Mən Norveçdə əvvəl 16 yaşlı idi, 14 yaş. Amma burada bir incə məqam var. 14 yaşlı qadın ya oğlan, qız ya oğlan 10 yaş özündən böyük ilə cinsi əlaqədə olar. 11 yaş olsa, 10 yaş bir gündə artıq olsa, artıq bu pedofilizmdir və uşaqbazlıqdır. O adamı həbs edirlər. Bu məqamda var. Yəni siz 50 yaşda Azərbaycanda olduq ki, 50 yaşda qoca bir Məşədi İbada heç və Fatma İsəni verirsiniz rahatca və buna da hamı yaxşı baxır. Aa, bəxtəvərdir. Bu öz qızını milyonerə verdi, biznesmenə verdi, məmur övladına verdi və s. və ilə axır. Amma yaş məsələsinə baxan. Yaş məsələsinə baxan deyil və o uşaq artıq xəstələnir, o uşaq məhv olur və s. və ilə axır. Onun duyğuları, onun arzuları, onun karyer etmək üçün ona lazım olan təbii hissləri məhv olub gedir və bu insan artıq robota çevrilir, istəyir qadın olsun, hətta oğlan uşaqlarında da bu belədir. Və buna görə də bu problem biraz müzakirəyə səbəb ola biləcək diskussiyalara yol açır və mən sizə deyim ki, baxın bu məsələ, iki məsələ paralel getməlidir. Bir məqam da var, mən artıq bunu təklif etmişəm. Azərbaycanda alternativ nikah növləri var da, bilirsiniz. Bəli, rəsmi nikah var, eyni zamanda var ictimai nikah, yəni münasibətlər sənədləşdirmədən yaradılır və bir də dini nikah var, yəni kəbinlə nikaha girmək. Mən fikirləşirəm ki, kəbinlə dini nikah, ictimai nikahın bir forması olaraq qanunvericilikdə təsbit olunmalıdır və necə ki, rəsmi nikahda ayrılma olanda insanlar daşınar-daşınmaz əmlakı bilir də bölüşə bilirlər, aliment məsələsi var. Dini nikah və ictimai nikaha girən insanlarda da bu gözlənilməli. Əslində qanunvericilikdə bu var. Yəni atalıq, analıq verilibsə, o insanlar artıq aliment məsələsində, ödəmə məsələsində də məsuliyyət daşıyırlar. Amma dini nikahda biraz bu çətindir. Dini nikahı da bir qanunvericilik səviyyəsində biz nikah formalarının biri kimi qəbul etməliyik ki, insanlar bu qədər məhkəmələrə üst tutmasınlar, öz problemlərini həll edə bilsinlər.
Təşəkkür edirik. Son olaraq təşəkkür edirəm. Son olaraq yeni ailə həyatı quran gənclərə nəyi tövsiyə edərdiniz ki, onların da ailə həyatı, yəni ailə təməli, ailə bağları möhkəm olsun və daha tez boşanır. Düzdür, bunu nə qədər biz tövsiyə etsək də bilirsiniz ki, yəni hər hansısa bir konflikt yaranan kimi, yəni istər-istəməz artıq boşanmaya gətirib çıxaracaq. Bəli. Amma yenə də ən əsası nədir burada, yəni? Biz hər birimiz, istər qadın, istər kişi bu dünyaya bircə dəfə gəldi. Bu dünyada bizə bölünən bir ömür payı var. Bu ola bilər 50 olsun, bu ola bilər 80 olsun, 100 olsun. Bu ömrü elə yaşamalıyıq ki, özümüz üçün komfort olsun və digərləri üçün cəhənnəmə çevirməyək bu həyatı, bu dünyanı. Biz anlamalıyıq ki, qadın kişi də olsa, bir ailədə də olsa hərəmiz fərdi. Fərdi xüsusiyyətlərimiz var, xasiyyətlərimiz var, taleyimiz var. Bir-birimizin sərhədinə toxuna biləcək hansısa bir addımlar atmamalıyıq. Və ən əsası da biz dərk eləməliyik ki, ailə münasibətlərinə daxil olan zaman məsuliyyətli vətəndaş olmalıyıq. Artıq iki nəfər birləşir, növbəti iki nəfər ya bir nəfər dünyaya gəlir. O uşaqlara görə, bu cəmiyyətə görə, bu dövlətə görə və zəmanə, öz atsanına, nəslinə görə elə yaşamalısan ki, problem yaşamayasın. Əlbəttə, boşanma mədəniyyətini biz formalaşdırmalıyıq. Bəli, nikah mədəniyyəti, toy mədəniyyəti var, amma ən önəmlisi boşanma mədəniyyəti. Azərbaycanda boşanma mədəniyyəti yoxdur. İnsanlar boşanan kimi 3-cü dünya müharibəsi bunların arasında girir və hətta nəsillər arasında vuruş gedir. Qaynana, qaynata, qayın və s. bu konfliktə daxil olur. Baxın, biz evliliklə yanaşı boşanma mədəniyyətini də formalaşdırsaq və biz müəyyənləşdirsək ki, risk faktoru var. Bir qadınla evlənən zaman 3 ildən sonra mən ondan doya bilərəm, mən ondan boşana bilərəm və yaxud alınmaya bilər bizdə. Həmin vaxtı biz necə qurmalıyıq öz münasibətlərimizi? Bax, bu çox önəmlidir və mən gənclərə də bunu tövsiyə edirəm. Hə, evləndiniz, ideal ailə qurdunuz, ailəyə uşaqlar gəldi, onları tərbiyə elədiniz. Bu əladır, bu bizim sərvətimizdir. Ailə dövlətin, ölkənin, Azərbaycanın, xalqımızın sərvətidir. Amma risk faktoru axı get-gedə artır. Əgər 60% boşanma varsa, bu 60% riskdir. Bax, həmin risk faktorunu gözünüzün qabağına gətirin, sonra evlənin.